İki kuşamad göy uçuraştı bir gün. Açığı təcrübə almaşmaq üçün. Şunda başlap kaldı gəbdine həvəskar. Mənim kalbim tula gurur, iftihar. Ahırı meniki buldu hocayın. İşlerim yürüşüp gitmağı təyin. O gün özlerini yaladım əncə. Tavanıdan tartıp tizləsi geçə. Gel geldi ikinci kuşamad göyge. Gəpin başladı o talgança oyge. Hazırgi kəsbaşlar özgərgən bütkül. Kəmtərlikni bilməz, məxtənər nüqül. Mənə biz dondarmız, tanıydı hər kim. Lekin oturubmız, girdəyməzsən cim. Eysem şanbaysan, ey sadda ukem. Yələgənmiz undan yuqarısın həm.